Salam dəyərli izleyicilər. Bugünkü videomda sizlər üçün korundok hazırlayacağam. Korundok hot dogun, yəni sosiskali vulkanın bir növüdür, amma daha dadlıdır. Əsasən fast food, yəni küçə yeməyi kimi tanınır. Gəlin başlayaq. Dərin bir qaba 100 qram adi un, 100 qram da qarğıdalı un əlavə edirəm. Marketlərdə və bazarlarda satılır. Nə ilə əvəz edə bilərik deyə soruşsağız, heç nə ilə. Adından da göründüyü kimi, yəni qorun qarğıdalı deməkdir. Mütləq qarğıdalı unu ilə hazırlanmalıdır. Mənim istifadə etdiyim qarğıdalı unu bu cür qutudadır. Üzərinə 2 xörəy qaşığı şəkər tozu, yarım çay qaşığı duz, 1 çay qaşığı çay sodası, 1 çay qaşığı qabartma tozu və 1 xörəy qaşığı qırmızı şirin toz biberi əlavə edib qarışdırıram. Üzərinə 1 yumurta və 160 ml soyuq süd götürmüşəm. Onu hissəyə isə əlavə edib qarışdırıram. Sizdə südün miqdarı, onun növünə, quru və yanmlılığına görə bir az dəyişə bilər. Ola bilsin ki, qeyd etdiyimdən bir az az və ya bir az çox lazım olsun. Odur ki, südü yavaş-yavaş lazım olduğu cavab edin. düynləri tam açılana kimi qarışdırıram. Xəmir baxın belə bir qatılıqda olmalıdır. Əgər çox duru alınsa, sosiskanın üzərində qalmaz, axıb gedər. Və ya xod əksinə, qata alınsa, o zaman sosiskanın üzərində səliqəsiz görünər. Bizə həmçinin təbii kesasiska və taxta çöplər lazım olacaq. Sosiskalar çox uzun olmasa daha yaxşı olar. Hətta mənim istifadə etdiyimdən də biraz qısa olsa lap yaxşı. Çubuğu sona kimi taxıram, barmağıma dəyənə kimi. Sonra bir-bir una batırıram. Artıq unu çırpıb təmizləyirəm. Kiçik bir qazana bitki yağı əlavə edib qızdırıram. Rahatlıq üçün klyarı hündür stakanın içərisinə əlavə etdim və sosiskaları bir-bir batırıram. Artıq qların axmasını gözləyirəm və yağın içərisinə əlavə edib minimum atəşdə çevirə-çevirə qızardıram. Digərlərini də eyni qayda ilə bişirirəm. Qorundoqlar hazırdır. Uşaqlarınıza qısa müddət ərzində dadlı nəsə bişirmək istəyirsənsə, o zaman bu resept tam da sizə görədir. Bəyənəcəklərinə əminəm. Hətta hazırlayıb məktəb çantalarına da qoya bilərsiz. Hazırlayacaq olanlara indidən uş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm.